Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Avropa Şurası Prezidenti Charles Michelin rəsmi nümayəndəsi Christian Danielson səhər saatlarında Tbilisiyə gəldi və səhər saatlarında aktiv şəkildə işə başladı. Hökumət və müxalifət arasındakı danışıqlarda vasitəçi olaraq göndərilən İsveç diplomatı əvvəlcə Prezident və Baş Nazirlə görüşdü. Daha sonra Gürcü Arzusu və qeyri-hökumət təşkilatlarının nümayəndələri ilə görüşdü. Avropa Şurası Prezidentinin rəsmi nümayəndəsinin sözlərinə görə Avropa Birliyi Gürcüstanın siyasi çıxılmaz vəziyyətdə qalmasından narahatdır. Bugün keçirdiyi mətbuat konfransında Christian Danielson Gürcüstan Avropa Birliği üçün vacib bir ölkə olduğunu və bu səbəbdən Avropa Şurasının bu cür iştirakına ehtiyacı olduğunu vurguladı. Ortaq bir tapılacağına və nəticədə bir uzlaşmanın əldə olunacağına ümid etdiyini də söylədi həmçinin. Rəsmi görüşlərdə Christian Danielson Gürcüstan Prezidenti ilə audiensiya ilə başladı. İclas Orbeliyani sarayında keçirilib. Avropa Birliyinin Gürcüstandakı səfiri Karl Hartzell də prezident sarayındakı qonaqlara qatıldı. İclas barədə məlumatı Gürcüstan prezidentinin administrasiyası yayıb. Gürcüstan prezidentinin sözlərinə görə ritorikanın yüngülləşdirilməsinə ehtiyac var və həll yolu tapmaq üçün proses danışıqlar masasına keçirilməlidir. Prezident Christian Danielsonun Gürcüstana gəlişini və Avropa Birliyinin danışıqları və dialoq üçün dəstəyini məmnuniyyətlə qarşıladı. Prezidentin qeyd etdiyi kimi Christian Danielson səfərinin səmərəli olacağına və təcrübəsinin tərəfləri mövcud vəziyyətdən çıxmasına kömək edəcəyinə inanır. Christian Danielsona görə bugün danışıqlarda iştirak edən tərəflərin razılığa gəlməyə hazırlığı daha çoxdur. Danielsona görə Gürcüstan hər zaman bölgədə demokratiya və sabitlik nümunəsi olub və bu vəziyyət dəyişməməlidir, çünki Gürcüstan milli maraqlara cavab verir. Christian Danielson Gürcüstanı yaxşı tanıyan çox təcrübəli bir diplomatdır. Bu prosesin qısa müddətdə başa çatacağına dair böyük gözləntimiz var, dedi Gürcüstanın baş naziri İraqli Qaribaşvili. Hökumət administrasiyasındakı briefingdə Charles Michelin şəxsi nümayəndəsi ilə görüşdən sonra. Eyni zamanda Charles Michelin ölkəmizə gəlməsinin Gürcüstanın Avropa Birliyi üçün nə qədər əhəmiyyətli olmasından Avropa Birliyinin marağını təsdiqlədiyini də vurğuladı. İsveçli diplomat bugün Vahid Milli Hərəkatın nümayəndələri ilə görüşdü və müxalifətin digər üzvləri ilə danışıqlar sabah aparılacaq. Müxalifətin bir hissəsi bəzi güzəşlərdən danışır, bir hissəsi isə siyasi məhbusların sərbəst buraxılmadan bir razılığa gəlinməyəcəyini söyləyir. Bugün həmçinin Charles Michelin şəxsi nümayəndəsi QHT nümayəndələri ilə görüşdü. İsveçin icraçı direktoru Nino Dolidzinin sözlərinə görə görüşdən sonra Avropa Birliyi nümayəndələri QHT nümayəndələrindən ölkəni böhrandan çıxarmaq üçün vacib olan fikirləri dinlədilər. Danielson ilə birlikdə qeyri-hökumət təşkilatları ilə görüşdə Avropa Birliyinin Gürcüstandakı səfiri Karl Hartzell və ABŞ-ın Gürcüstandakı səfiri Kelly Degnan iştirak etdilər. Müxalifətlə diyaloqa idarəçi partiyadan İraqli Qobaxidze, Arşil Talakvadze və Qaxa Quçava qoşulacaqlar. Bu haqda İraqli Qobaxidze, Christian Danielson ilə görüşündən sonra jurnalistlərə bəyanat verdi. Başnazirin sözlərinə görə hökumət konstruktiv diyaloqa hazırdır və konkret qərarlar verəcək nəticə yönümlü bir tərəf olacaq. Başnazir bugün sızan gizli səs yazıları ilə bağlı bəyanatlar verir. İraqli Qaribaşvilinin dediyinə görə, bunlar müxtəlif söhbətlərdən ibarət olan və tam fabrikasiya olan 11 il əvvələ aid qeydlərdir. Qaribaşvilinin sözlərinə görə onların ümumi dinləmələrin qurban olduqları bir daha təsdiqləndi. Başnazir hökumət rəhbərliyindəki briefingdə TV Pirveri ilə bağlı sualı şərh etdi. Hökumətin televiziyaya müdaxilə edəcəyi barədə yayılan xəbərlərin absurd olduğunu və heç bir əsas olmadığını söylədi. Amerika Birləşmiş Ştatlarının Gürcüstandakı səfirliyi Birvel Televiziya şirkəti ilə bağlı bəyanat yayımlayır. Bəyanatda isə qeyd olunur. Birvel Televiziya şirkəti ətrafında baş verən hadisələri, xüsusən də hüquq mühafizə orqanları ilə media nümayəndələri arasında münasibətləri diqqətlə izləyirik. Bu istintaqın aparılmasında prioritet qanun aliliyini və media azadlığının təməl prinsipinin jurnalistlərin mənbələrini qorumaq hüququnun balansı qərəzli istifadəsi olmalıdır. Gizli qeydlər, habelə hədə qorxu və ya təqib qanunsuzluğa qınanılır və qanuna uyğun olaraq araşdırma aparılmalıdır. Bütün tərəfləri bu vəziyyətdə peşəkar və təmkinlə yanaşmağa çağırırıq. Məhkəmə ədalətli və qərəzsiz fəaliyyət göstərməli və seçmə ittiham yolu ilə siyasi məqsədlərə çatmaq üçün sui istifadə edilməməlidir, deyə səfirliyin açıqlamasına qeyd olunur. Pirveli Tele şirkəti
Şəhər Məhkəməsinin gizli qeydlər əks olunan elektron məlumat ölçmə cihazını tələb etmək qərarını yuxarı məhkəməyə şikayət etdi. Kanalın vəkili Georgi Mşveniradzenin sözlərinə görə apeliyasiya şikayətində apeliyasiya məhkəməsinin birinci instansiya məhkəməsinin qərarını niyə ləğv etməsi ilə bağlı bütün argumentlər qanuni şəkildə əsaslandırılıb. Kürdistanda son 24 saat ərzində 12 pasiyent koronavirusdan dünyasını dəyişdi, 332 yeni yoluxma halı qeydə alındı. Gündəlik koronavirusun aşkarlanma göstəricisinə gəlincə bu 1,24% təşkil edir. Statistik göstərici son 24 saat ərzində ölkədə aparılan 26.700 testin fonunda müşahidə edildi. Yeni koronavirus hallarından 185-i Tbilisi-Dəli, 1-i Merettə və 18-i Samagrelo-Zemos-Vaneti də aşkar edildi. Ölkə immunizasiyaya hazırlaşır. AstraZeneca'nın ilk dozaları şənbə günü Tbilisiyə gətiriləcək. Bundan əvvəl Səhiyyə Naziri Klinikalar Birliyinin nümayəndələri ilə görüş-daşlama punktları prosesi başlamaq üçün gələn həftəyə qədər hazır olmalıdır. Peyvəndə inamı artırmaq üçün işlər planlaşdırılır. Əvvəlcə böyük şəhərlərdə paylanan peyvənd əvvəlcə həkimlərin peyvənd edilməsi üçün istifadə ediləcək. Peyvəndləmənin aparılacağı yerlər artıq müəyyənləşdirilib. Bütün mümkün və ehtimal olan fəsadların qarşısını almaq üçün müvafiq təhlükəsizlik tədbirləri görülür. Bu, sizə bugünlük çatdıracağım son xəbəridir. Sizinlə bazar ertəsindən kimi sağollaşıram. Sağ olun, salamat qalın.